Salam əziz dostlar, dəyərli izləyicilər, hamınızı xoş gördük. Böyük Britaniyanın paytaxtı London şəhərindən salamlayıram sizi. Hava soyuq olsa da, amma günəş var, xoş bir atmosfer var, çoxlu turistlər var ətrafda. Bir neçə gündür ki, London şəhərindəyəm, burada Böyük Britaniyanın bir neçə təşkilatlarında görüşlərim baş tutdu. Sabah isə qardaş ölkə Türkiyəyə, İstanbul şəhərinə səfər edəcəm. Türkiye'de bir neçe televizyon kanallarında çıkışlarım gözlenir. Oradan sonra ise Macaristan'a, Budapeşte şehrine sefer edeceğim. Orada da görüşlerimiz nezarda tutulur. Budapeşte'den sonra nöbeti sefer edeceğim ülke Fransa olacak. Strasbourg şehrine. Çünkü 22-26 yanvar tarihlerinde Strasbourg'da Avrupa Şurası Parlament Asambleyası'nın kış sesiyası baş tutacak. Çok önemli bir toplantıdır ve nezere alsak ki son hafteler, son aylar ərzində Fransa'dan Azerbaycan'a təxribat yönümlü açıklamalar, hücumlar, adımlar baş verməkdədir. Bu yaşananlar fonunda Fransa'da baş tutacak Avrupa Şurası Parlament Asambleyası kış sesiyasında iştirakımız çok vacibdir. Azerbaycan'a yönelik iftiralara, təxribatlara cevap vermek, Azerbaycan həqiqətlərini aşpada bir daha səsləndirmək baxımından bu toplantıda, bu platformada iştirak edəcəyik. Və nəzərə alsaq ki, 7 fevral tarixində Azərbaycanda növbədən kənar prezident seçkiləri başlayacaq. Və bu siyasi hadisə öncəsində Fransa daxil olmaqla bir sıra Avropa ölkəsindən Azərbaycana yönəlik təxribatlar, iftiralar, böhtanlar yaşanır və bundan sonra da yaşanacaq. Baxımdan Avropa Şurası Parlament Asambleyasının qış sesiyasında iştirak edəcəyik, Azərbaycanımızı qoruyacağıq, müdafiə edəcəyik, vətənimizə, dövlətimizə yönəlik iftiralara, böhtanlara cavab verəcəyik. Allah Azərbaycanımızı qorusun, Allah dövlətimizi qorusun, Allah Ali Baş Komandan Cənab İlham Əliyevi qorusun. Biz də bu ölkənin, bu dövlətin sıravi əsgərləri, könüllü elçisi, səfər etdiyimiz ölkələrdə, olduğumuz şəhərlərdə, katıldığımız beynəlxalq tədbirlərdə hər zaman Azərbaycanımızı var gücümüzlə müdafiə etməyə çalışırıq. Nə mutlu bizə ki, bugün Azərbaycan dövləti zəfər çalmış, qələbə qazanmış, torpaqlarını geri almış, ərazi bütövlüyünü bərpa eləmiş, dövlət suverenliyini yenidən bərpa eləmiş bir ölkədir. Biz də bu müzəffər ölkənin vətəndaşı olaraq dünyanın dörd yanında alnı açıq, üzü ağ, gəzirik ölkəmizi, vətənimizi, dövlətimizi müdafiə edir. Allah Azərbaycanımızı qorusun, Allah xalqımızı, vətənimizi, prezidentimizi qorusun.